Salam xanımlar, günümüzün dördüncü və sonuncu sifarişi sürpriz aksesuar sifarişi oldu. Bura Faberlic məhsullara aid deyil. Məhsullara baxırıq, hansı aksesuarlar çıxıb, onları yerləşdiririk və bu sürpriz aksesuar sifarişi 5 manat dəyərindədir və 5 manat civarında aksesuarlar çıxır. Burada daha yüksək məbləğli sifarişlər çıxmır. 2 ədəd sırğamız çıxmışdı, onları yerləşdirdik. Daha sonra burada muncuğumuzu göstərirəm. Bir ədəd sepimiz çıxıb, onu yerləşdiririk. Bir ədəd ulduz broşkamız çıxıb, onu yerləşdiririk. 3 ədəd fərqli muncuqlarımız çıxıb, bunlara da 2 ədəd üzük, bir ədəd qolbaq və qolbağı da açıb burada sizə göstərirəm. Burada bu dəfə fərqli qolbaq yerləşdirdik sifarişimizə və bir ədəd sürmə əlavə edirəm. Bunlardan əlavə olaraq kiçik bir ədəd sırğamızı da hədiyyə əlavə edirəm. Xeyirli olsun. Sifariş vermək üçün nömrəmizlə əlaqə saxlaya bilərsiniz.